Elə bolşeviklərin Azərbaycanı işğal eləmək üçün göndərdikləri 11-ci Qızıl Ordunun 72 minlik hissələri ilə ilk ölüm-dirim savaşına girənlər də Yalama sərhəd qarnizonunun 350 nəfərlik heyəti oldu. Cəmi 2 saat davam edən qeyri-bərabər döyüşdə qarnizonun bütün əskərləri şəhid oldu. Yalnız bundan sonra işğalçı ordunun zirehli qatarlar qrupu Samur körpüsünü keçərək Bakıya doğru hərəkət elədi. Azərbaycanın bolşevik Rus ordusu tərəfindən işğalından sonra müstəqilliyimizin ən mühüm atributlarından olan milli ordu hissələri kimi sərhəd mühafizə xidməti də ləğv edildi. Azərbaycanın cənub sərhədləri bütövlükdə Qırmızı Ordu hissələrinin nəzarətinə keçdi. Ermənistanda Sovet hakimiyyəti qurulduqdan sonra isə Sovet Rusiyası sərhədlərin yenidən müəyyənləşdirilməsini apardı. Azərbaycanın ümumi sahəsi 27,4 min kvadrat kilometr olan Zəngəzur, Dərələyəz, Göyçə və Dilican bölgələrini ərazisi kiçik olan Ermənistana bağışladı. Beləliklə, Azərbaycan SSR öz tarixi torpaqları ilə həmsərhəd olan respublikaya çevrildi.